Hepinize merhaba arkadaşlar. Bugün sizlerle birlikte ne yapıyoruz biliyor musunuz arkadaşlar? Bugün biraz cepheye, biraz geriye dönüyoruz. Karabağ cephesine dönüyoruz. 4 Ermeni kızı gören Azerbaycan askerleri bakalım ne yapmışlar? Bizler de merak ediyoruz ve şimdi sizlerle birlikte izleyeceğiz. Diyecekmiş yok, lafı fazla uzatmayalım. Devamı için mutlaka kanalıma abone olmayı unutmuyorsunuz. Bakalım 4 Ermeni kızla karşılaşan Azerbaycan askerleri neler yapmış arkadaşlar? Hazırsanız videoya başlıyoruz. Evet, başladık. Erbi Kanimet Parkı hakkında şok detaylar. 4 çıplak Ermeni kız askerimizle yüz yüze geldi. Şok olay yaşandı. 24. Esir YouTube kanalı bu videoyu yayınlamamıza izin verdi. Ona da buradan teşekkür ediyoruz tekrar. Açıklamada onun da linki var. Mutlaka abone olmayı unutmayın. 22. Esir kanalının bugünkü buraxılışında her birinizi hoş gördük değerli izleyiciler. Bu videoda sizə çox mühüm məlumatları çatdıracağıq və bəzi sirli nüansları təqdim edəcəyik. Videonu diqqətlə və sona qədər izləyin ki, hadisələrdən xəbərdar olasınız. Bizə dəstək olmaq üçün videonu bəyənib fikirlərinizi yazın. 22. əsr YouTube kanalı, həm də bizim kanalımıza abunə olmayı unutmayın. Bildiyiniz kimi Bakıda Hərbi Qənimətlər Parkı açılıb. Tarixi qələbəmizin nümunəsi olan bu park bəzi dırnaqarası humanistləri narahat edib. Əslində, dünyanın müxtəlif ölkələrində belə parklar, muzeylər var. Müharibədə qalib gəlmiş tərəf öz ölkəsində belə parklar, muzeylər yaradır. Hər il minlərlə insan o parkları ziyarət edir, jurnalistlər... Haber serimizin devamı için mutlaka kanala abone olup beğenmeyi unutmayın. Kanalımıza da abone olmayı unutmayın. Ama görünür, içimizdeki bazı şəxslər bundan habersizdiler. Mövzu ilə bağlı fikirlərini bölüşən şair, yazıcı Akşin Evren, Hərbi Qənimətlər Parkına karşı çıxanların bu cəhdinin mənasız erməni təsübkeşliyi olduğunu deyib. Stad. Hərbi Qənimətlər Parkında erməni kaskalar var. Hansı ki bu kaskaların böyük hissəsi ermənilərə Rusiyadan göndərilmişdi. Erməni əskərləri bu kaskaları taxıb, silahları götürüb, əskərlərimizi, mülki əhalimizi şəhid etməyə hazırlaşırdılar. Yəni bu işğalçıların, terrorçuların kaskasıdır. Fikrimcə terrorçuları müdafiə edənlər elə terrorçu kimi şeydir. Bu adamlar bircə dəfə Gəncə terrorunda ölən uşaqların oyuncaqları haqda nəsə yazmayıblar. Amma ermənilərin kaskaları bunları o saat ağrıtdı. Evet, gördüyünüz gibi görüntülər də gayet obyektiv olsaydılar, Gəncədə, Bərdədə uşaqların məruz qaldıqları terroru pisləyərdilər. Daha durub erməni kaskalarının qayğısını çəkməzdilər. İmumiyyətlə, bəzilərində olan bu erməni təsübkeşliyi nədən qaynaqlanır? Görəsən, onların xəbəri varmı Ermənistanın paytaxtı İrəvanın divarlarında Azərbaycan əskərləri qoyuna bənzədilmişdi? Bəli, İrəvan küçələrində Azərbaycan əskərini qoyun kimi göstərən karikaturalar var. Torpaqlarımızı işğal edən, əhalimizi qıran, işgəncələr verən ermənilər üstəlik bizi qoyuna da bənzədib alçaldırlar. Bilirsinizmi niyə? Öz xalqında ruh yüksəkliyi yaratmaq üçün. Kesinlikle. Ermənilərin özünü qəhrəman hesab etməsindən ötürü. Əmin olun, əgər bu müharibədə ermənilər qalib gəlsəydilər, bizim əskərlərimizin skeletlərinin olduğu park açardılar. Axı bu o ermənidir ki, əskərlərimizin başını kəsib futbol oynayırdılar. Əgər kimsə özünü humanist göstərmək istəyirsə, ermənilərin hücumu zamanı ölən Azərbaycanlı uşaqlarla bağlı həqiqətləri dünyaya çatdıraraq bunu edə bilər. Səni erməni kaskası narahat edirsə, demək dərdin humanizm deyil, Azərbaycanı qaralamaqdır. Hərbi Qənimətlər Parkının açılması çox doğru addımdır. İşğalçını mənəvi cəhətdən sındırmaq, ona yerini göstərmək çox önəmlidir. Bu, əsrlərin sınağından çıxmış adətdir. Amma gərək bu parka bura giriş pulsuz olsun. Pandemiya dönəmidə insanlar çətinliklə çörək pulu tapırlar. Bir adam 5 nəfərlik ailəsini bu parka aparmaq istəyirsə, bu 10 manat edir. Evet. Halbuki 10 manata o adam 2 günlük ərzağını ala bilər. Evet, belə şeylərə diqqət etməliyik. Hesab edirəm ki, Hərbi Qənimətlər Parkına giriş ya pulsuz olmalıdır, ya da ucuzlaşdırılmalıdır. Oranı pulsuz ziyarət etmək Azərbaycan xalqının haqqıdır deyə Akşin Evren bildirib. Dəyərli izləyicilər, xüsusi təyinatlılarımızla Səngərdə üz-üzə gələn 4 erməni qısaqda şok faktı az sonra açıqlayacaq. İndi isə qısaca bir məlumatı diqqətinizə çatdıraq. Erməni əsirliyində olan tanınmış həkim Nağiyev Məmməd bu barədə dəhşət dolu faktları açıqlayıb. O deyib, əsirlikdə ikən 23 yaşında Axısqa türklərindən bir cavan oğlan var idi. Ermənilər onun başını kəsib futbol topu kimi oynamağa başladılar.
Təsəvvür edin ki, onlar bundan həzz alırdılar. Amma biz dəhşətli vəziyyətə düşmüşdük. Daha sonra yenə içəri daxil olub məni bayra çıxardılar. Onlar həkim olduğumu bilirdilər və üstümdə tibbi ləvazimatlar da var idi. Evet. Amma onlar buna baxmayaraq mənimlə də dediğiniz gibi haber serimizin devamı için mənə dedilər mutlaka ki, videoyu beğenip kanalımıza abone olmayı unutmuyorsunuz. Devamı gelecek son dakika haberleriniz. Ona göre mənə 20 dəqiqə vaxt da verdiler və dedilər ki, deməsən başını kəsəcəyik. 20 dəqiqədən sonra gəlib məni çağırdılar və soruşan da dedim ki, bilmirəm kimdə silah olub. Amma hansı ki silahın kimdə olduğunu bilirdim və o adam da Ağdamda idi. Ermənilər avtomatın qundağı ilə sinəmdən vurub yerə yıxdılar. Bıçağı boğazıma söykəmişdilər. Elə bu zaman bir maşın dayandı və içindən iki mülki şəxs düşdü. Onlar düşən kimi ermənilər məni buraxdılar. Sonradan bildim ki, onlar Qızılxaç Komitəsinin işçiləriymiş. İki gün erməni əsirliyində qaldım və başıma olmazın zülmü gəldi. Sitatın sonu. Başqa bir əsrimizin dediyinə görə, hətta erməni uşaqları da əsgərimizin başı ilə futbol oynayıblar. Onların bu vəhşiliyi davamlı olur. Çox sinirleniyorum. İçimizdəki erməni pərəstləri Hərbi Qərimətlər Parkındakı kaska narahat edir. Amma əsgərlərimizin başı ilə futbol oynanılması narahat etmir. Bu nasıl bir saygısızlık abi? İndi isə gələk Səngərdə xüsusi təyinatlarımızla üz-üzə gələn 4 erməni qız haqda şok məlumata. Xüsusi təyinatlı qüvvələrdə xidmət edən həbçimiz adının gizli qalması şərti ilə şok faktı açıqlayıb. O bildirib ki, əməliyyatlar zamanı düşmən arxasına keçiblər. Stat. Bizə tapşırıq gəldi ki, Hadrut istiqamətindəki yüksəkliyi düşməndən azad edək. Səhərə yaxın düşmən arxasına keçdik. Həmin yüksəklik elə bir mövqədə idi ki, düşmən bizim oraya hücum edəcəyimizi gözləmirdi. Biz tamam başqa bir yolla, uzun məsafə qət edərək ora gəlib çatdıq. Səhər ala qaranlıq idi, hava yenicə açılırdı. Səssizcə erməni səngərinə girəndə yerə xeyli içki şüşələri gördük. Başa düşdük ki, düşmən əsgərləri burada içiblər. Ətraf çox səssiz idi. Əvvəl fikirləşdim ki, bəlkə də bizə pusku qurublar. Ancaq bir az da irəllədik. Lakin heç kim qarşımıza çıxmadı. Daha sonra irəlidən qadın səsi gəldi. Biz bilirdik ki, erməni hərbçilər tez-tez qadınlardan istifadə edərək əsgərlərimizi aldatmağa çalışır. Buna görə də çox ehtiyatla o yerə yaxınlaşdı. Çatanda gördük ki, 4 yarı çılpaq erməni qız sərxoş halda səngərdə yıxılıb qalıb. Onlardan biri nisbətən ayıq idi. Aramızda 6-7 metr məsafə var idi. Məni görən kimi yalvarmağa başladı. Biz erməni dilini təmiz bilirdik. Qız dedi ki, erməni komandir bizi məcbur bura gətirib. Bizi burada zorluyorlar. Kömək edin buradan çıxaq. O dedi ki, Azərbaycan tərəfinin onları əsir götürməsinə razıdır. Biz xüsusi təyinatlı qüvvələr olaraq mülki əhaliyə və qadınlara, uşaqlara atəş açmırıq. Ona evet, görə də komandirə dedim ki, onları bir nəfərlə göndərək arxaya, oradan Ermənistana təhvil verilsin. Az qalmışdı onlara inanacaqdıq. Birdən özünü yatmış kimi göstərən erməni qadın buşlatın altından snayperi çıxarıb bizə atəş açmaq istəyir. Amma deyəsən, qoruyucunu açmağı unutduğu üçün atəş açılmadı. Ya, işte öyle çakallık yaparsan öyle uyanıklık. Məhv etdi. Abi, çok tehlikeli ya. Ayağa qalxıb qaçmağa başladılar. Onlardan biri biz tərəfə qumbara atmağa çalışsa da, onu da məhv etdik. Baxdıq ki, buşlatın altında 4 snayper silah var. Komandir dedi ki, bu qızlar yalan danışırlar. Hamısı snayperdi bunların. Bundan sonra biz onların digər ikisini də məhv etdik. Həmin yüksəklikdə axtarış aparandan sonra 8 erməni snayper qıza məxsus sənədlər tapdıq. Bizim məhv etdiyimiz bu 4 erməni snayper qızın da sənədləri vardı. Əgər onlara inanıb ani diqqətsizlik etsəydik, indi heç birimiz həyatda deyildik. Evet. Məlum olduğu kimi, hazırda qaradan erməni qadınlar da yaşayır. Savaş zaman gerçekten çok, ama çok dikkatli olmak gerekiyor. Əsgərlərimizə tövsiyem budur ki, yani şu an ben olayın içinde şok oldum. Erməni qadınla üz-üzə gəlsələr, ehtiyatı əldən buraxmasınlar. Sitatın sonu. Dəyərli izləyicilər, ermənilər tarix boyu qadınlardan öz məqsədləri üçün istifadə edib. Bu artıq dəfələrlə sürəkdir. Devam için mutlaka kanalımıza abone olmayı unutmayın arkadaşlar ve 22. Əsr YouTube kanalına. Aziz dost. Evet arkadaşlar, gördüğünüz gibi bitti ve olayın içinde gerçekten böyle hani şok olduk da diyebiliriz abi. Yani çok stratejik bir tuzak yapmaya çalışmışlar ama Allah'tan Azerbaycan askerini Rabbim korumuş ve Allah'ın izniyle yaralanmadan çıkmışlar arkadaşlar. Bu konuda sevindim ama gerçekten işte savaş zamanında çok dikkatli, ama yani çok dikkatli olmanız lazım.
Yani birçok haberi gördük ama gerçekten en ilginci sondaydı. Ama gerçekten de çok ilginçti gördüğünüz gibi. Savaş zamanında kesinlikle bu tür olaylara çok dikkat edilmesi gerekiyor. Ama Allah'tan Azerbaycan'ın zaferiyle sonuçlanan bir savaş oldu arkadaşlar. Diyecek bir şey yok. Bomba gibi bir video çektik. Diyecek bir şey yok. Kanalıma abone olmayı ve videoyu beğenmeyi ve beni mutlaka Instagram adresim sebepsiz Emrem'den takip etmeyi unutmuyorsunuz. Yeni açtım biliyorsunuz. Önceki hesabım maalesef başka kişiler tarafından ele geçirilmişti. Yeni hesabımıza devam ediyoruz. Oradan da bizi mutlaka desteklemeyi unutmayın lütfen. Diyecek bir şey yok. Kendinize iyi bakın. Bir sonraki efsane sebepsiz Emre videosunda görüşmek üzere. Allah'a emanet olun. Görüşürüz.